Yəqin ki, yeni ilin büdcə layihəsi ilə bağlı müzakirələri izləyirsiniz. İqtisadçıların bir çoxu hökumətin vergi yükünü vətəndaşların üzərinə atmaq cəhdi kimi qiymətləndirir. Yeni büdcəni və bizim son 30 ildə normal bir böyük, yaxşı, güclü iqtisadi sistem qura bilməmişik. Nəticədə bugün hökumət yenə də vergi yükünü artırmaqla böhrandan çıxmaq yoluna üstünlük verir ki, bizdə neft qaz hasilatı azalır, yəni müəyyən sosial xərclər var, ölkənin gəlirləri azalır və bunun fonunda həm də Qarabağı tikib bitirmək lazımdır və eyni zamanda daha bir maraqlı məqam var ki, bu icbari tibbi sığorta ilə bağlıdır. Yəni işsiz insanların tibbi sığortası olmayacaq və bir ildə 192 manat tapıb ödəməlidir. Hər bir vətəndaş işlədi, işləmədi, dəxli yoxdur və əks halda həmin o tibbi sığortanın xidmətlərindən yararlana bilməyəcək. Biz sosial dövlət quruculuğundan danışırıqsa, bu vətəndaşa münasibətdə düzgün yanaşmadımı? Əlbəttə ki, tənqid olunacaq yönləri yox deyil. Birincisi, dövlət büdcəsi ilə bağlı. Gələn ilə faktiki olaraq dövlət büdcəsi artırılmır. Yəni, çox cüzi bir artımla mən o rəqəmi gördüm. Əslinə qalanda mən buna sevindim. Bilirsiniz niyə? Çünki dövlət büdcəsi artırılsa, təbiidir ki, müvafiq şəkildə maaşlar da artırılmalıdır. Maaşlar artırılınca da ardınca gələn artımlar isə ona uyğun olmur adətən. Tutaq ki, maaşı 10% artıranda biz görürük ki, başqa xərcləri, vətəndaşın o üstünə yüklənən xərcləri 10 deyil, 20-30% bəzən artırırlar. Nə bilim, işıq, elektriklə bağlı, qazla bağlı, suyla bağlı və s. Ondan savayı da bu ictimai nəqliyyat keçən dəfə danışdıq. Yəni bu şeylər də artırılır. Əlavə olaraq da bizdə bir bu oliqarxlar olduğuna görə müxtəlif o ticarət, xidmət sektorunda da bunların da sözü hər yerdə keçərli olduğuna görə, anti-insar dövlət xidməti də bunların öhdəsindən gələ bilmədiyinə görə adi bir maaş artımı haqqında xəbəri eşidən kimi qiymətləri kəllə-çarxa çıxarırlar. Tutaq ki, maaşlar 10% artırsa, pensiyalar və s. Bunlar bir də görürsünüz ki, maaş artımı olmamışdan qiymətləri 20%, 30% artırdılar. Və heç kim də onlara söz deyə bilmir. Niyə deyə bilmir? Ona görə ki, o sektor bütövlükdə hakimiyyət imkanları olanların əlindədir. Yəni sizin, mənim əlimdə deyil ki, müstəqil fəaliyyət göstərək və sabah biz çərçivədən çıxanda da anti-insar gəlib başımızın üstünü kəstirsin ki, siz hədsizlik edirsiniz. Yəni, anti-insar dövlət xidməti belə onlarla bacara bilmir. Çünki həddən artıq yüksək səviyyəli məmurlardılar, vəzifəli şəxslərdilər və s. Ona görə çıxış yolu nədir? Bunu dəfələrlə demişəm. Çıxış yolu odur ki, birincisi, dövlət kəndə qayıdış proqramı qəbul etməlidir. Bakıda gəlib, işi gücü olmadan, vəzifəsi olmadan, pul qazanma imkanı olmadan, məcburiyyətdən yerləşən 100 minlərlə insan var. O insanların kəndə qayıdışı təmin edilməlidir. Necə təmin edilməlidir? Subsidiyalar verilməlidir, sudalar verilməlidir. Bilmirəm, onlara əlavə şərtlər yaradılmalı ki, gedib kənd təsərrüfatı ilə məşğul ola bilsinlər. Bu bir. İkincisi, tibbi sığorta ilə bağlı dediniz. Bu çox yanlış bir şeydir. Adamın işi yox, gücü yox, zaten pulu yox və sən də sabah xəstələnəndə bunu pulla müalicə etmək istəyirsən. Onsuz da bunun pulu yoxdur, yıxılıb ölməlidir. Ona görə də işsizlər üçün dövlət hesabına o vəsait ödənilməlidir. 192 manat demirlər. İldə 192 manat, ayda 16 manat deyəsən belə. Yəni, qoysunlar 192 manat dövlət ödəsin. İşsizsə, adam rəsmən gedib işsiz kimi qeydiyyata düşübsə, dövlət onun sığortasını ödəsin. Yaxud da ki, tutaq ki, bir 5 illik adamlara bir kolaylıq, asanlıq tanınsın. Ki, yəni, tutaq ki, biz keçid dövrü 5 il müddətində bu pulu dövlət ödəyəcək. 5 ildən sonra işsizlər artıq özləri ödəməli olacaq. Ki, vətəndaş bugün planlasın, hesablasın ki, 5 ildən sonra bu pulu mən ödəməli olacaq. Yoxsa bunu havadan tarap düşdü vətəndaşın başına. Yəni, gələn il yanvarın 1-dən nə qalıb ki? 2 ay qalıb da. Çox vaxt qalmayıb ki. Vətəndaş düşünməli ki, mən 192 manat hardansa tapıb ödəməliyəm. Kimsə çıxıb deyəcək, bu böyük pul deyil və s. Və əks halda ölməliyəm. Yəni, xəstələndin, həkimə gedəcəksən, ölməlisən də. Yəni, çünki pulun yoxdursa səni müalicə etməyəcəklər. Belə olmamalıdır. Azərbaycan ümumiyyətlə sosial dövlət fəlsəfəsi üzərində qurulmuş dövlətdir. Sosial dövlətdə də vətəndaş taleyin hökmünə buraxılmamalıdır. Belə mümkün deyil. Bunu götürmək lazımdır. Avropanın xüsusən də bu daha irəli çıxmış bu sahədə dövlətlərinin
təcrübəsini öyrənmək lazımdır, tətbiq etmək lazımdır. Azərbaycan o gündə olan dövlət deyil ki, hansısa az sayda vətəndaşının o 192 manatını ödəyə bilməsin. Yeri gəlmişkən bizdə rəsmi rəqəmlərə görə bir 5% filan işsiz var da. Yəni işləyə bilən vətən. O 5%-in 192 manatı neçə milyon manat eləyəcək ki, dövlət buna görə özünü dilə dişə saldırır. Üstəlik də o vergi yükü ilə bağlı dediniz, əmək haqqından, o qazanclardan və s. gəlir vergisindən söhbət gedir. Orada rəqəmlərin ilbəil artırılması, bu da çox yanlış bir şeydir. Bilirsiniz niyə? Çünki vətəndaşın üzərinə nə qədər çox vergi yüklənərsə, o vətəndaş dövlətdən bir o qədər narazı düşəcək. Bu sanki bir Ramiz Mehdiyev ruhudur. Sanki bir Ramiz Mehdiyev kursudur. Yəni elə hesab edin ki, Ramiz Mehdiyev də vaxtilə özünün bütün davranışlarında vətəndaşla dövlət arasında uçurum yaratmağa xidmət edirdi. Çalışırdı ki, prezidentlə vətəndaş arasında uçurum yaransın və bəzən də buna nail ola bilirdi. İndi Ramiz Mehdiyev yoxdur. Başqaları bunu etmək istəyir. Ona görə mən düşünürəm ki, cənab prezident bu məsələnin üzərində ciddi düşünməlidir. Yəni o adamları çağırıb soruşmalıdır ki, siz nəyə əsaslanıb bu cür artıq vergiləri yükləmək istəyirsiniz vətəndaşın üzərinə? Dövlət alternativlərə üstünlük verməlidir. Üstəlik də Ermənistanla o yollarımız açılacaq, tranzit imkanlarımız genişlənir. Yəni təkcə neftdən deyil ki, tranzitdən də gəlirlərimiz olacaq. Başqa alternativlər haqqında da düşünmək lazımdır. Xüsusən də kənd təsərrüfatı ilə bağlı Azərbaycanın potensialından tam istifadə edilmir. Siz inhisarçı oliqarxiya sistemi dediniz. Yəqin ki, bu sistemi həm də ona görə dağıtmaq olmur, sıradan çıxarmaq olmur ki, onun sıralarında da potensial Ramiz Mehdiyevlər var. Var. Həddən parlamentdə oturanları var. Böyük oliqarxlar var bu saatda. Oturublar parlamentdə. Özü də səsləri də heç vaxt çıxmır. Azərbaycan dövlətinin faydası üçün bir işdə gördüklərini görmürük. Adamlar parlamentə niyə soxulublar? Ona görə soxulublar ki, özlərinin o varidatlarını qorusunlar. Oliqarx mövqələrini qorusunlar. Yəni bilirsiniz də bir var, tutaq ki, sıradan bir adam ola, iş adamı. Dövlət onun üstünə gedə bilir. Ayrı-ayrı vəzifəli dövlət orqanları onun üstünə gedə bilir. Amma tutaq ki, parlamentdə oturmuş adam artıq özünü əlavə bir çəmbərə almış olur. Yəni müdafiə çəmbərini almış olur. Onun üzərinə də getmək çətin olur. Üstəlik də mən sizə misallar çəkim də. Zamanı gələcək, biz bu vaxtda açıqlamalar verəcəyik. Tutaq ki, konkret sahələrdə, misal üçün təhsil sahəsində etimad göstərilir konkret adamlara, vəzifə verilir ki, prezidentin çağırışlarına uyğun təmiz işləsinlər, rüşvətxorluğu yığışdırsınlar, doğrudan da keyfiyyətə üstünlük versinlər, daha üstün kadrlarla iş qursunlar və onu etmək istəyən o vəzifəli şəxsə bilirsiniz neçə yerdən təsirlər olur, təzyiqlər olur, məhkəmələrə çəkirlər və böyük bir şəbəkə qarşısında qalmış olur o adamlar və işi qura bilmirlər. Qurmaq istəyirlər, amma görürlər ki, çox böyük çətinliklə üzləşirlər. Bax, bunu edənlər hamısı o oliqarx şəbəkə çetəsidir və bunları vaxtında Ramiz Mehdiyev formalaşdırıb və bugün də onlar ayaqdadılar. Yəni Ramiz Mehdiyev vəzifədən getdi, hər şey bitdi məsələsi deyil. Bu adamların əksəriyyətini axtaranda görəcəksiniz ki, onların hamısını Ramiz Mehdiyev bu cür yetişdirib belə qara yara kimi bu millətin canına urcaq edib, bugün özü yoxdur, amma qoyub getdikləri o işlə məşğuldurlar. Yoxsa 5 manatlıq bir məhsul niyə bazarda 15 manata, 20 manata satılır? Bugün gedin, bax, ərzaq məhsulları, qoyuram hər şey bir yana. Kənd təsərrüfatı məhsulları, alma, armud, nə bilim, meyvə, tərəvəz. Baxın, kənddə kəndli 10 qəpiyə sata bilmir. Gəlirik, görürük ki, supermarketlərdə 3 manatadır. Bu necə olur axı? Kəndli bunu yerində 10 qəpiyə sata bilmir. Necə 3 manata çevrilə bilir bu qiymət? Ona görə ki, kəndlini məhsulunu satmağa qoymurlar, bazara girməyə qoymurlar. Ümumiyyətlə, kəndliyə elə şərait yaradılıb ki, o evindən, həyətindən bayıra çıxa bilməsin. Və ona görə də kəndli qalıb orada sıxışıb və kimdən narazıdır o zaman kəndli? Dövlətdən. Dövlətin başında kim var? Prezident İlham Əliyev. Və bu şəraiti kim yaradır? O oliqarxlar yaradır. Ramiz Mehdiyev təfəkkürü yaradır. Ona görə mən düşünürəm ki, Prezident İlham Əliyev bu prosesləri özü nəzarətə götürməlidir və əlavə olaraq da bu parlamentdə artıq buraxılma vaxtına çatıb, yəni təzə seçilməklə deyil. Artıq hiss olunur ki, bu parlamentdə ölü bir qurum kimidir. Çünki baxın da bu boyda müzakirələr gedir. Təkcə Ramiz Mehdiyev məsələsi deyil. Sizin özünüz televiziya olaraq neçə deputatı efirə çağıra bilirsiniz? 125 nəfərdən. Neçəsi gəlir sizə?
Uzağa ikisi üçü gəlir. Ay sağ ol. Görürsünüzmü? Siz axı azad mediasız. Siz alternativ fikri vətəndaşa çatdırmaq istəyirsiniz. Siz bir tərəfdə tənqid edənləri çağırırsınız, düzdür, narazıları. Bir tərəfdə də hakimiyyətin adamlarını çağırırsınız ki, balansı gözləyəsiniz də. Bax, hakimiyyətin parlamentdəki deputatları gəlmirlər. Heç hakimiyyəti qoyun qırağa. Müxalifət adına orada olanlar gəlmirlər. Müstəqil adına orada olanlar gəlmirlər. Danışmırlar efirdən. Niyə? Sizi ora toy generalı seçiblər. Bəzək üçün seçiblər ora. Deputat kimdir? Deputat danışan adamdır. Cəmiyyətin önündəki adamdır. Hər şey bir yana. Bu deputatlar efirə çıxmamaqları cəhənnəmi gedib seçicilərlə görüşmürlər. Seçicilər bir dərdlərini demək Yəqin istəyirlər. arxayınlar ki, necə olur olsa biz onsuz da seçiləcəyik. Həs- Yəni seçici ilə seçilmişik. işləməyin bir əhəmiyyəti yoxdur. Yəni, bax, və bundan sonra da seçiləcəyik. Ona görə də Ramiz Mehdiyev ənənələri parlamentin formalaşdırılmasında ləğv edilməlidir. Normal adamlar parlamentdə oturmalıdır. Danışa bilən, yeri gələndə dövləti, prezidenti də müdafiə etsin. Yeri gələndə vətəndaşın da səsi olsun. Yeri gələndə sərt tənqidlər də səsləndirsin. Yoxsa aparıb yığıblar ora elə adamları ki, baxırsan əksəriyyəti susqunluğa üstünlük verir. O da cəhənnəmi. Lap tutaq vətəndaşın qabağına çıxa bilmirsiniz də. Azərbaycanın bu qədər beynəlxalq platformalarda davaları var da, mübarizəsi var. Sözümüzü keçirmək istəyirik. Orada da görmürük axı bu adamlar. Bunlar heç yerdə yoxdular. Və necə olur bunlar parlamentdə oturur? Niyə oturur və nə üçün oturmalıdırlar? Ona görə mən düşünürəm ki, bu Ramiz Mehdiyev təfəkkürü bir dəfəlik hər sahədən yığışdırılmalıdır.